Qızılcanın tüğyan etdiyi vaxtda sosial şəbəkələrdə qəribə bir video görüntü yayılıb. Övladını özəl klinikaya aparan ana peyvənd vurulacağını gözlədiyi vaxt qarşılaşdığı mənzərə fərqli olub. İddia edilir ki, peyvənd uşağa vurulmayıb. İddialar doğrudurmu? Doğrudursa nə baş verir? Niyə belə bir əməllərin şahidi oluruq? Əməkdaşımız Aytac Babayeva məsələnin mahiyyətini öyrənməyə çalışıb. Baxaq. Bax, Gül. Bura bax. Özünə bax, özünə. Özünə, ora baxma. Görüntülər Medero Hospitalda həkim pediatr Nərmin Məmmədovanın otağında qeyd alınıb. Valideynlərin iddiasına görə həkim klinikada olan qızılca peyvəndinin Belçika məhsulu olduğunu iddia edib və buna görə də ondan kifayət qədər pul alıb. Video görüntüyə gəlincə, ana prosesi uşağın atasına göstərmək üçün çəkib, özü də həkimin icazəsi ilə. Amma sonradan çəkilən videoya baxan da məlum olub ki, əslində peyvənd uşağın qoluna vurulmur. Gördüm. Aferin sənə, Yavuz, aferin. Podarok sən kazandın. Məsələ ilə bağlı həkim pediatr Nərmin Məmmədova ilə əlaqə saxladıq. O isə hadisəni belə nəql etdi. Peyvənd belə şeydir ki, tam sağlam vəziyyətdə qızdırma olmadan biz onu vururuq. Ayın 8-i mi gəldilər, biz onu elədik. İnsulin şpritsindən elədik, çünki öz şpritsin iynəsi yox idi, iynəsiz gəlmişdi. 05-lə vuranda biz təzyiq atmosferi yaradırıq. 05 gedir, hava uca olanda biz şpritsi təbii ki çıxardırıq. Şpritsi çıxartdıq, yeritdik, bastıq divanı niyə görə ki, uşaq əlib batmasın iynəyə. Hamısını vurulub. Mən valideynə o zaman deyərdim ki, çəkmə, niyə çəkirsən? Məsələ ilə bağlı aidiyyatı qurumlardan bildirildi ki, xəstəxana özəl müəssisədir. Nə təbibin, nə də Səhiyyə Nazirliyinin tabeliyində deyil. Digər məsələyə, peyvəndlərin tərkibinə gəlincə, dəfələrlə deyilən fakt bir daha təkrarlanır. Qızılcaya qarşı hansı ölkənin istehsalı olmasından asılı olmayaraq, bütün peyvəndlərin tərkibi eynidir. Əsas şərt onun saxlanma şəraitidir. Qızılça əleyhinə peyvənd iki formada olur. QPM, qızılça paratit məxmərək və QM, qızılça məxmərək. Uşaq poliklinikalarında hal-hazırda QPM peyvəndidir. Bir dəfəlik flakonlardadır. 0,5 milli istifadə olunur. QM peyvəndi isə 10 dozalıq flakonlardadır və hər uşağa 0,5 milli istifadə olunur. Açıldıqdan sonra 6 saat müddətində flakonu istifadə etmək olar. Peyvəndin təhlükəsizliyi soyuq zəncir prinsipinin qorunmasından asılıdır. Yəni, düzgün saxlanılmalıdır ki, o peyvənd keyfiyyətli olsun. Digər sual doğuran əsas məqam isə peyvəndin insulin şpirisində vurulmasıdır. Əslində isə peyvəndlər xüsusi şpirislərdə vurulmalıdır. Bu həll edicisidir, bu bunun paraşokudur. Bir dozalıqdır. Bütün uşaqlara peyvənd 0,5 istifadə olunur. Bununla həll edirik 2 qramlıq şpirislə, 0,5 şpirislə də biz uşaqlara peyvənd edirik. Yalnız bu şpirislə vurulmalıdır. İstifadə olunduqdan sonra bu şəkildə ikinci dəfə bu geri qayıda bilməz. Prosesin cəryan etdiyi Medero klinikasından isə məlumat verildi ki, həkim bu hadisədən sonra işdən kənarlaşdırılıb və məsələ ilə bağlı hüquq mühafizə orqanlarında araşdırma aparılır. Aytac Babayeva, Selcan Şükürlü, Pərviz Əliyev, ATV Xəbər.